Sizlər üçün gözəl bir təkliflə gəlmişəm. 3 otaq, şəxsi tikili evdir. 50 min ilkin ödəniş verirsən, qalır 15 min. Onu da ayda 500 minimum ödəmək şərti ilə, yəni razılaşa bilərik. Bax belə naves kimi də həyət yanı ərazisi var. Böyürdə də, yəni paltar asmaq üçün bir xırda bir həyət yanı ərazisi var. Demək yenə qeyd edirəm, 50 min ilkin ödənişləndir evimiz. Ümumi qiymət 65 min. Ayda 500 manat minimum ödəməklə. 3 otaq şəxsi tikili, qoşa daşla tikilmə ev. Evimizin qaz sayğacı var, işıq sayğacı var, suyu şəxsi artezan suyudur. Bura mətbəx hissəmiz. Yəni əşyalarsız o qiymətə verilir. Evimizin internetinə qədər hər bir şey var. İndi sizi evin bir dənə həyətyanı ərazisi ilə də tanış edeyim. Evin həyətyanı ərazisi bax belə bir naves kimi hissədir. Gördüyünüz kimi. Ev yerdən də 5 daş, 6 daş kürsülüdür. Kombisindən belə hər şey var. Maşın rahat daxil ola bilir. Burada da paltar asmaq üçün belə xırda bir yer təyin ediblər. Bax, gördüyünüz kimi podvalı da rahat, yəni keçib fırlamaq olur otaqlara. Evimizin qapısı birbaşa asfalta açılır. Yəni asfaltdır. Bax, düz 84 nömrəli bağçanın yanındadır. Bax, üzbəüz bax, o maşın dayandığı yer bağçadır. Bağçanın düz yanındadır. 84 nömrəli bağçanın 160 nömrəli avtobus xəttinin tam yanında belə bir ev kreditlə sayğaclarda gördüyünüz kimi. Buyurun, əlaqə saxlayın.